Ötən gün Kanal 13 efirində vətəndaş Vüsal Cəfərov barədə səslənən fikirlərlə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev açıqlama verib. Açıqlamada deyilir, inzibati xəta tərkibi yaradan əməlinə görə təqsirləndirilən Vüsal Cəfərovun müdafiəsi ilə bağlı səsləndirilən iddialar ziddiyyətlidir. Onun hansısa formada polis tərəfindən təzyiqə məruz qalması əsassızdır. Vüsal Cəfərov inzibati xətalar məcəlləsinin 206-cı maddəsinə qanunsuz olaraq narkotik vasitələrin, psixotrop maddələrin istehlakı, satış məqsədi olmadan şəxsi istehlak miqdarında hazırlanması, əldə edilməsi, saxlanması, daşınması və ya göndərilməsi müvafiq olaraq məsuliyyətə cəlb edilib. Tövsif edilən maddənin mahiyyəti onun əməlinin tərkibini aydın göstərir. Polis heç bir halda hüquqa zidd əməl törətməyən hansısa vətəndaşın məsuliyyətə cəlb edilməsində maraqlı deyil.